Sniperlə 89 erməni öldürən əjdaha ləqəbli kəşfiyyatçımız Rüfət Məmmədlinin ailə üzvləri qəhrəmanımızla bağlı xatirələrini bölüşüb. Biqaz Unikal Orqa istinadən xəbər verir ki, əslən Akstavadan olan hərbiçimiz müharibə başlayanda ön cəbhəyə yollanıb. Xüsusi təyinatlı bölmədə kəşfiyyatçı atıcı olan Rüfət Məmmədli snayper kimi düşmənə sözün əsl mənasında qan uddurub. O, torpaqlarımızın geri qayıtması uğrunda gedən bir çox döyüşlərdə düşmənin mövqeylərini darmadağın edilməsində xüsusi rol oynayıb. Həmçinin xaricdə təlim keçən 7 xüsusi təyinatlı erməni snayperlərindən 6-sını sərrast atışla öldürüb. Noyabrın 4-də Şuşa uğrunda gedən döyüşlərdə düşmən gülləsinə tuş gəlib və şəhid olub. Allah rəhmət eləsin.